Salam, hər vaxtınız xeyir. TV xəbərin saat 12 buraxılışını rayonumuz İdrisoğlu'nun təqdimatında izləyirsiniz. Davam edirik. Prezident İlham Əliyev Çernobil şəhərində İtaliyanın Il Sole 24 Ore qəzetindən müsahibə verib, sonra dövlət başçısı xarici kütləvi informasiya vasitələri nümayəndələrin suallarını cavablandırıb. Cənab Prezident, Ermənistanla bağlı qeyd etdiyiniz 5 bənd nədən ibarətdir? Birincisi, hər iki ölkənin ərazi bütövlüyünün tanınması. İkincisi, qarşılıqlı olaraq hər hansı ərazi iddialarından imtina. Üçüncüsü, güc tətbiq etməmək və ya güclə hədələməmək. Dördüncüsü, sərhədlərin delimitasiyası və beşincisi, kommunikasiyaların açılması. Bunlar Azərbaycan tərəfindən Ermənistana təklif olunmuş 5 baza prinsipidir və Ermənistanın baş naziri onları qəbul edib. Bu, bir daha, 2 gün bundan əvvəl bizim Brüsseldəki görüşümüzdə təsdiq edilib. Həmin 5 prinsip əsasında bizim Xarici İşlər Nazirləri sazişin mətni üzərində praktiki danışıqlara başlayacaq. Çox sağ olun. Azərbaycandan İtaliyaya əlavə qazın nəqli mümkündür mü? Əlavə qaz həcmi nəql olunmaqdadır. Bu il bu rəqəm təqribən 10 milyard kub metr təşkil edəcək. Ötən illə müqayisədə bu daha çoxdur. Lakin əlavə qaz həcmi üçün biz TAP-ın texniki imkanlarını artırmalıyıq. 10 milyarddan 20 milyard kub metrə qədər. Nəzərə almaq lazımdır ki, bizim TAP-da payımız yalnız 20%-dir. Digər səhmdarlar da razılığa gəlməli və birgə sərmayə layihəsini planlaşdırmalıyıq. Bunu isə tezliklə etmək lazımdır, çünki biz Avropa Komissiyası ilə razılığa gəlmişik ki, 2027-ci ilə dək Azərbaycanda Avropa İttifaqına qaz ixracını 2 dəfə 20 milyard kub metrə qədər artıraq, TAP genişləndirilməsə, bu mümkün olmayacaq. Beləliklə, biz ilk olaraq bunu etməli, daha sonra isə müqavilələrlə bağlı danışıqlara başlamalıyıq. TAP-ın genişləndirilməsi ilə bağlı müzakirələr başlayıb mı? Bəli, biz artıq praktiki danışıqlara başlamışıq. Mən konferansda bildirdim, İtaliya bizim əsas tərəfdaşımızdır. Biz bir il yarımdır ki, ixraca başlamışıq. 13,5 milyard kub metr qaz nəql edilib ki, o həcmin 11,7 milyard kub metri İtaliyaya ixrac edilib. Qaz həcminin 2 dəfə artırılması ilə bağlı Çernobil razılaşması. Bəli. Çox sağ olun. Sentyabrın 2-sində Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın Azərbaycan Respublikasının Xankəndi şəhərinin qanunsuz səfər etməsi Ermənistan tərəfinin növbəti təxribatıdır və iki dövlət arasında münasibətlərin normallaşması cəhdlərinə xələl gətirir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin şərhində bildirilib. Qeyd olunub ki, Azərbaycan və Ermənistan liderləri arasında Brüsseldə baş tutan növbəti görüşdən dərhal sonra Ermənistan rəsmisi tərəfindən məqsədyönlü şəkildə atılan bu qanunsuz addım görüş zamanı əldə edilmiş razılıq kölgə salmaqla yanaşı, Ermənistan tərəfinin normallaşma prosesində səmimi olmadığını açıq nümayiş etdirir. Bu qanunsuz səfər Ermənistanın Azərbaycana qarşı ərazi iddiasının olmadığı suverenliyi və dövlət sərhədləri prinsiplərini qəbul etdiyinə dair bəyanatlarının səmimiyyətdən uzaq olduğunu göstərir. Bu, həmçinin rəsmi Yerevan tərəfindən beynəlxalq vasitəçilərin səylərinə hörmətsizlikdir. Xarici İşlər Nazirliyi Ermənistan rəsmisinin təxribatçı addımını qətiyyətlə qınayıb və vurğulayıb ki, Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünə qarşı atılan hər hansı addımlar mütləq cavablandırılacaq. Turaz Qartalı 2022 birgə taktiki uçuş təlimində iştirak edəcək Türkiyə Hərbi Hava Qüvvələrinin şəxsi heyəti və aviasiya vasitələri ölkəmizə gəlib. Sentyabrın 5-dən başlayacaq təlimdə iki ölkənin hərbi hava qüvvələrinin birgə fəaliyyətlərinin planlaşdırılması, qarşılıqlı əlaqə və döyüş uzlaşmasının öyrənilməsi, eləcə də axtarış xilas etmə tədbirlərinin icrası və digər tapşırıqlar yerinə yetiriləcək. Laçın rayonunda nəzarətə götürülən strateji əhəmiyyətli üçlük yüksəkliyində döyüş növbəçiliyi təşkil edilib. Şəxsi heyətin gecə və gündüz nümunəvi xidməti, döyüş qabiliyyətinin və döyüşə hazır olma vəziyyətinin daim yüksək səviyyədə saxlanılması məqsədi ilə bütün zəruri tapşırıqlar icra olunur. Azad olunmuş ərazilərdə dislokasiya olunan bölmələrin hər tərəfli təminatı və qoşun xidmətinin təşkili istiqamətində kompleks tədbirlər davam edir.
Özlərini az qala tarixdə birinci xristiyan kimi təqdim edən ermənilərin inancı daxildən gəlmir. Əslində bu faktor hər hansı ərazilərin mənimsənilməsi, bu ərazilərdə özünü avtoxton əhali kimi qələmə verməsi, ha belə qlobal miqyasda dini qarşı durma yaradılması üçün ciddi siyasi təsir üsuludur. Böyük Vətən müharibəsindən sonra bir anda dindara çevrilən minlərcə erməni Rusiya imperiyasının 19-cu əsrin əvvəllərində, yəni Türkmənçay müqaviləsindən sonra ləğv edilən Alban yeparxiyasının kilsələrinə üz tutdular. 30 il sürən işğal zamanı Kəlbəcərdəki Xudavəng kilsəsinin və ya Xocavənddəki Amaras manastırının yerini belə bilməyən mənfur qonşularımız tarixi tikililəri siyasi təbliğat formasına çevirmək və müharibəni hibrid müstəvidə aparmaq istəsələr də buna imkan verilmədi. Baxın, bu Kəlbəcərin Vəng kəndi yaxınlığındakı Tərtər çayının sahilində yerləşən və 12-ci əsrə aid Müqəddəs Bakirə və ya Müqəddəs Məryəm kilsəsidir. Manastır kompleksi 17-ci əsrə qədər Alban yeparxiyası tərəfindən mərhələli şəkildə qurulub və istifadə edilib. Kompleks 2 ədəd, 4,5-dən 3,6 və 6,6-dan 4,7 metr ölçülərdəki kilsələrdən, habilə 5,8-6 metrəlik sütun zalından və üstü örtülü eyvandan ibarət olub. 1993-cü ildə Kəlbəcərin işğalından sonra əraziyə gələn erməni vandalları manastır divarlarına yersiz müdaxilələr etmiş, dağıntılara ermənicə yazılar yazmış, spesifik Qriqoryan xaç rəsmi olan çaydaşı yerləşdirmişlər. Sual yaranır ki, Xudavəng və Amaras üçün göz yaşı tökən, dırnaqarası uzunburun dindarlar bu manastırı niyə yada salmır? Bəlkə damı və tağları uçduğu və ya yolunu minaladıqlarına görə, axı Müqəddəs Məryəm Manastır kompleksi Xudavəngdən cəmi 15 dəqiqəlik yol üstündədir. Bu da Qərbi Azərbaycanın Dilican şəhəri yaxınlığındakı meşədəki digər qədimi Alban kilsəsindən qalanlar. Eyni dəsxət, yersiz müdaxilələr, dağılmamış zahiri divar hissələrində məntiqsiz və sıx Qriqoryan xaç təsvirləri və içindəki inəklər. Bu yəqin ki, Hindistandakı müqəddəs inəklərin qohumlarıdır ki, dırnaqarası dindar ermənilər onları kilsədən çıxarmağa cürət etmir. Görəsən, bu ilin mart ayının 10-da Avropa Parlamenti tərəfindən qəbul olunan Qarabağda erməni mədəni irsinin məhv edilməsi ilə bağlı qətnaməyə səs verənlər bu kadrları görüblər, yoxsa kör dırnaqarası xristiyan həmrəyliyinin əsas məqsədi Azərbaycana siyasi təzyiq göstərməkdən başqa bir şey deyil? Davam edirik. Rusiya, Ukrayna cəbhəsində silahlar susmur. Gecə saatlarında Rusiya ordusu Xarkov şəhərini növbəti dəfə atəşə tutub. Hadisə nəticəsində 6 nəfər xəsarət alıb. Zaporojye istiqamətində də atışmaların olduğu bildirilir. Ukrayna Müdafiə Nazirliyi Rusiyanın da itkilərini açıqlayıb bildirib ki, hərbi əməliyyatlar nəticəsində Rusiyanın 100-dən çox əskəri, 60 ədəd hərbi texnikası, o cümlədən 14 T-72 və 62 tankı məhv edilib. O da vurgulanıb ki, hərbi əməliyyatlar başlayandan indiyə qədər Rusiya 50 minə yaxın canlı qüvvə itirib. Rusiya tərəfi isə Ukrayna qoşunlarının enerxadar istiqamətində Zaporojye Atom Elektrik Stansiyası yaxınlığında atəş açması ilə bağlı məlumat yayıb. Almaniyaya şimal axını ilə qaz nəqli güman olunan təmir səbəbindən Rusiya tərəfindən bağlanıb. Müvafiq olaraq qaz axını sıfıra bərabərdir. Qeyd edək ki, Rusiyanın Qazprom şirkəti avqustun 31-də şimal axının qaz kəməri tədarükünün tam dayandırıldığını və işlər vəziyyətdə olan yeganə nasos qurğusunun təmirinə başlandığını bəyan edib. Kəmər üzrə fiziki axın Almaniyanın Greifswald qəbul nöqtəsində tam dayanıb. İki ilə yaxın davam edən və hələ də səngimək bilməyən pandemiya fonunda yaşanan böhran, Rusiya-Ukrayna müharibəsi və taxılın ən önəmli ixracatçılarından olan Rusiyaya tətbiq edilən məhdudiyyətlər və təbii ki, digər nüanslar. Dünya taxıl bazarında 19,5% paya malik Rusiyanın, belə demək mümkünsə bazardan kənarda qalması ölkələri yeni idxal mənbələri axtarmaq məcburiyyətində qoyub. Belə bir məqamda isə Qazaxıstanı taxıl və onun ixracına qoyulan məhdudiyyətləri aradan qaldırır. Qazaxıstan taxıl və onun ixracına qoyulan məhdudiyyətlər aradan qaldırır. Halbuki bir müddətdə ölkədən buğda və onun ixracına qadağa tətbiq edilirdi. Məhdudiyyətlərin aradan qaldırılmasına səbəb isə bu il 13 milyon tondan çox taxılın yığımının planlaşdırılmasıdır. Bu isə ötən il əldə edilən məhsuldan 12% çoxdur. Qazaxıstanın taxılı olan daxili tələbatı isə 6,5 milyon tona bərabərdir.
Bilirsiniz ki, Qazaxıstan mərkəzi Asiyanın iri taxıl və un ixracatçılarından biridir. Bu səbəbdən məhdudiyyətlərin aradan qaldırılması zənnimcə Mərkəzi Asiyada bir neçə ölkə üçün məhsuldarlığın inkişafında müsbət rol oynayacaq. Eləcə də Azərbaycan üçün. Qazaxıstan ildə 10 milyon tona qədər taxıl ixrac edir. Son 3 ildə hər il bu rəqəm 9 milyona bərabər olub. Ümidlərəm də bu ilin iyulunda yaradılan dəhliz vasitəsilə dünya bazarına çıxarılan Ukrayna taxılınadır. Ekspertlər humanitar dəhliz vasitəsilə daşınan Ukrayna taxılının xüsusilə də Türkiyə və aclıqdan əziyyət çəkən Afrika ölkələri üçün önəmli olduğunu vurğuluyor. Savaş nedeniylə Ukrayna limanlarında və depolarda bekləyən taxıl miqdarı yaxın 30 milyon ton olaraq təxmin ediliyor. Kaldı ki Ukrayna'nın bu tahıllarını alan ülkeler, ithal eden ülkeler arasında yoksul ülkeler, Afrika ülkeleri, Orta Doğu ülkeleri çoğunlukta ve bazıları da yine açlıkla boğuşuyor. Zaten tahıl fiyatlarında, dünya tahıl fiyatlarında da çok belirgin şekilde düşüşler meydana getirdi bu tahıl koridoru. Qeyd edək ki, Ukrayna dünya tahıl bazarında önemli pay sahibi olan ülkeler arasında ilk beşlikdədir. Rəqəmdən ifadə etsək, bu pay təxminən 9%-ə bərabərdir. Nərmin Kərim, İTV Xəbər. Quba bağlarında alma yığımının birinci mərhələsi başlanıb. Bağbanlar tez yetişən alma sortlarını itkisiz toplamağa çalışırlar. Bəzi bağbanlar artıq müştəri də tapıblar və məhsulu elə bağdaca satışa çıxarıblar. Ətraflı sıradakı materialda. Bu ilin yaz və yay mövsümündə hava şəraitinin əlverişli keçməsi bağlarda məhsuldarlığın yüksək olmasına səbəb olub. İndi fermerlər yetişən məhsulu vaxtında toplamağa səy göstərirlər. Qubanın alma bağlarında bu il məhsul ötən illərdən daha boldur. Artıq təsərrüfat sahibləri məhsulun vaxtında toplanması üçün hazırlıq işlərini də yekunlaşdırıblar. Bağlarda cərgə araları təmizlənib, meyvə toplanacaq ərazilər və saxlancılar hazır vəziyyətə gətirilib. Təsərrüfatçı Cahid Məmmədov topladığı məhsulu qış aylarına qədər saxlamaq fikrində deyil. Ötən illərdə rastlaşdığı satış problemləri, eləcə də soyuducu anbarlara sərf edilən xərclər bağbanı bu dəfə elə ilk müştərilərlə razılaşmağa məcbur edib. Neçə illər bundan qabaq biz meyvələrimizi, ümumiyyətlə məhsulumuzu yığıb soyuducu anbarlara yerləşdirirdik. Gözləyirdik müəyyən müddət ərzində ki, onlar biraz baha qiymətə sataq. Ümumiyyətlə soyuducularda da müəyyən əlavə vəsaitlər gəlir üstündə. Bir tonla 40 manatla hesablamaqla əlavə vəsait gəlir. Burada 3-4 ay ərzində hardasa bir ton üstündə 160-200 manat əlavə vəsait deməkdir. Ümumiyyətlə belə qərara gəldim ki, hal-hazırda meyvəni 50-60 qəpik civarında yığıb satım. Meyvəçilik yerli əhalinin əsas dolanışıq mənbəyidir. Odur ki, mütəxəssislər təsərrüfatçıların yaxşı gəlir əldə etməsi üçün xarici bazarlara da üst tutmasını tövsiyə edir. Yetər ki, yüksək keyfiyyətli məhsul yetişdirilsin. Əksər meyvə alma sortları xarici bazarlara çıxmağa mümkündür, çıxartması mümkündür. Yəni bu sortlar hal-hazırda beynəlxalq bazarda tanınır və bu sortların da beynəlxalq bazara çıxmasına şərait vardır. Və mənə elə gəlir ki, bu ilki şəraitdə istər Rusiya bazarlarına, istərsə də Şərq ölkələrinə, Ərəbistan ölkələrinə biz meyvə çıxarda bilərik. Qubada 20 min hektara dək alma bağı var ki, bunun da 11 min hektarı intensiv və superintensivdir. Ən çox məhsuldarlıq da elə həmin bağlardan gözlənilir. Bağ sahəsi çox olan sahibkarlar meyvənin itkisiz yığılması üçün təsərrüfatlara əlavə işçi qüvvəsi də cəlb ediblər. Quba bağlarında alma yığımı oktyabrın sonlarına dək davam edəcək. Sərxan Kemallı, Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Quba. Bugün ölkə ərazisində əsasən sabit və yağmurlu hava şəraiti müşahidə olunacaq. Hidrometeoroloji proqnozlar bürosundan verilən məlumata görə mülayim cənub şərq küləyi əsəcək. Sentyabrın 5-dən isə səhər saatlarının havanın dəyişəcəyi gözlənilir. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 34-38, Aran rayonlarında 35-40, Dağlıq rayonlarında isə 24-29 dərəcə isti olacaq. Artıq sentyabrın 5-i səhər saatlarına başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında 5-i səhər saatlarından şimal küləyi güclənəcək, 7-si gündüzədək davam edəcək. Fasilələrlə yağış yağacağı ihtimal olunur. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-8 dərəcə aşağı inəcək. Bölgələrdə də qeyd etdiyimiz kimi 4-ü əsasən yağmur hava şəraiti müşahidə olunacaq, lakin 5-i artıq şimal və qərb rayonlarından başlayaraq 6-sı və 7-sində əksər rayonlarda şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir.
Məsələn, bu saatda sizə çatdıracaqlarım bu qədər. Saat 15 buraxılışında yenidən görüşəcəyik. Hələlik.